çəkin. Mən də baxıram deyil, həzz alıram. Şo. Prezident tapşır. Ay, nə saxlamısınız jurnalistlər? Gözləyirəm ki, zamanınızda. Zəhmət olmaz, salda gözləyirəm. Jurnalistlər niyə saxlayırsınız? Hansı əsasdan saxlayırsınız? Hansı əsasdan saxlayırsınız? Kameran saxlamışsınız. Ay, kim də şikayət edir? Kəfə biri göstər. Kəfə biri göstər. Sakit dur, deyirəm sənə. Nə edirsən? Kamera ver! Kartın içində deyil kamera. Ölmədə verəcəm. Yox, yox, kartı göstər, kartı göstər. Kartı alıblar. Kart içində mi görür? Jurnalist şəhərin parlament ocağında. Sakit ol deyirəm. Onun üstündə kart olmasa başınız ağrıyacaq. Mən gəlib prezident abasını qanına soyub lüt dursun ilə çıxacam ora. Mən sana söz deyirəm. Yaxşı. Hələ siz bizim kimiz, ayaqsız adamı görməmişsən. Sakit dur. Mən sana söz deyirəm. Ölkədə ən kontrollü jurnalistlər bizik. Görsün kart içindədir mi? Açı. Telefon verə bilmərik, bölmədə təhvil verəcək. Ancaq bu telefonlar bölmədə təhvil verilir. Bizim onsuz da biləsən nə var? Versən belə, versən belə. Silinməyəcək, silinməyəcək. Dastub verilir, dastub da geri alınır. Bir də icazə verməsi bir şey izah edeyim. Hə, bir də deyim. Avtopatrolun içində vətəndaş telefonla gedə bilməz. Əgər avtopatrolu mindirirsə... Nizamnamə. Qulaq as, avtopatrolu mindirirsə, telefon qoyuruq gözüm qalın. Mən onu qurdalayan döyürəm, nə də silən döyürəm. Mənə o ehtiyac döyür. Siz hələ ondan qabaq bir dənə karta baxış görə kart içindədir. Kart içindədir. Mənim kartım var orada. Mən səndən kamera almışam. Sən deməklə deyil, dövlətin qanunu var, mən qanunla istəyirəm. Prezident tapışır ki, çəkin, qutarıq get, mən də çəkirəm. Prezident deyil, bunu o yerdə istədiyinizi eləyin. Mən bir dənə hərbi bazalardan başqa o yerdə çəkir şeyləm. Parlamentin içində çəkmişəm, parlamentin içində çəkəndə deyərsən. O telefon təhvil verir. Gözlü o təhvil versək belə silənməyəsiniz, həqiq deyirəm. Adam oturub Almaniyada, mənə dastub verib. Adı nədir sən? Teymur Kərimov. Üçünün də oradan kitabı götür, üçünün də atmamın resim, qeyd edəm. Qeyd edəm. Teymur. Hə. Müsait deyirəm sonra. Yox, versən belə, versən belə. Heç eləməyəsiniz. Gəlsin şahit edir. Dastubu çıxart, tez dastubu çıxart.